Salam, Bakı şəhəri Xətai rayonu 261 saylı məktəb liseyin fizika müəllimi Abbasov Yaşar. Müasir texnika və istehsalatda elə istilik mühərriklərindən istifadə olunur ki, onların vasitəsilə su buxarının daxili enerjisi mexaniki enerjiyə çevrilir. Sizcə, su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən belə mühərriklər necə adlanır? Bu cür xüsusi mühərriklər haralarda tətbiq olunur? Beləliklə, dərsimizin mövzusu buxar turbinidir. Maraqlı bir təcrübə ilə sadə buxar turbininin modelini qura bilərik. Təcrübəni diqqətlə izləyərək, siz də müstəqil şəkildə belə modeli hazırlaya bilərsiniz. Təcrübə: buxar turbininin modeli. Təchizat: kiçik kolba, içərisindən kiçik diametrli boru keçirilmiş rezin tıxac, spirt lampası, tutqacı olan ştativ, mantar tıxac, nazik dəmir mil, quş lələkləri, biz, mis və ya alüminium məftil, 50-70 cm, su, 70-100 ml. İşin gedişi: sınaq şüşəsinə su töküb, ağzını rezin tıxasla kip bağlayaq və sınaq şüşəsini ştativə bərkidək. Suyu spirt lampasının alovunda qızdıraq. Sonra isə dəmir mili mantar tıxasdan keçirək. Biz vasitəsilə tıxacın səthində çevrə boyunca 6 simmetrik dəlik açıb, lələkləri ora batıraq. Beləliklə biz 6 pərli çarx hazırladıq. Mis məftili 2 yerə qatlayıb və qatlanan hissəni oturacağa bərkidək. Uclarını isə əyərək haça formasında düzəldək. Milin uclarını haçalarda elə yerləşdirək ki, çarx sərbəst fırlana bilsin. Kolbadakı su qaynadıqdan sonra çarxın pərlərini borudan çıxan buxara yaxınlaşdıraq. Bu zaman çarxın fırlandığını müşahidə edəcəyik. Borudan çıxan buxar pərlərə, yəni lələklərə təzyiq göstərərək onlarda fırlanma hərəkəti yaratdı. Beləliklə, biz buxar turbininin sadə modelini qurmuş olduq. Turbin latınca dönən deməkdir və mayələrin qazların kinetik enerjisi hesabına fırlanma hərəkəti yaradan enerji maşınlarıdır. Turbinlər insan tərəfindən indiyə kimi hazırlanmış ən böyük maşınlar hesab olunur. Buxar turbini su buxarının daxili enerjisini mexaniki enerjiyə çevirən istilik mühərrikidir. İstehsalat və texnikaya tətbiq olunan ilk istilik mühərriki buxar turbinidir. Ən sadə buxar turbini vala qeydirilən disk, diskin çəmbərinə bərkidilən pərlərdən və soplu adlanan borudan ibarətdir. Val sadə formalı fırlanma səthinə malik olan maşın hissəsi olub, fırlanma hərəkətini və qüvvəni ötürmək, həmsinin fırlanan hissələrə dayaq vermək üçün tətbiq olunur. Val və pərləri olan disk birlikdə buxar turbininin rotoru adlanır və o xüsusi korpusda yerləşdirilir. Müasir turbinlərdə ümumi vala bir deyil, bir neçə disk yeydirilir. Hər diskin yaxınlığında bir neçə soplo yerləşdirilir. Soplolardan çıxan buxar ardıcıl olaraq həmin disklərin hər birinin pərlərindən keçir və onlara müəyyən qədər enerji payı verir. Buxarın bu pərlərə təsiri nəticəsində disk 50 saniyə üstü mənfi bir tezliklə fırlanır. Başqa sözlə, dəqiqədə 3000 dövr edir. Buxar turbini mürəkkəb quruluşlu istilik mühərrikidir. Onun iş prinsipinə diqqət edək. Qızdırıcıdan verilən istilik miqdarı buxar qazanındakı suyu qaynadır və buxar yaranır. Mühərrikin işçi cismi olan buxar borudan keçərkən buxar qızdırıcısında bir daha qızdırılaraq təzyiqi 3/10^7 paskal, temperaturu isə 500 dərəcə selsiyə çatdırılır. Buxar soploya daxil olaraq genişlənir və daxili enerjisi istiqamətlənmiş buxar şırnağının kinetik enerjisinə çevrilir. Soplodan çıxan böyük kinetik enerjiyə malik buxar şırnağı turbinin pərlərinə təsir etməklə öz enerjisinin bir hissəsini ona verir və rotoru böyük sürətlə fırladır. İşlənmiş buxar kondensator adlanan xüsusi qurğuda soyudularaq suya çevrilir və nasosla yenidən qazına vurulur. Buxar turbininin faydalı iş əmsalı 40%-dir. Müasir istilik və atom elektrik stansiyalarında buxar turbini əvəz olunmaz istilik mühərrikləridir. İstilik elektrik stansiyalarının əsas avadanlıqları bunlardır: buxar qazanı, buxar turbini, elektrik generatoru. İstilik elektrik stansiyalarında buxar qazanları əsas istilik avadanlıqlarından biri olub, suyu müəyyən təzyiq və temperatura malik olan qızmış buxara çevirir. Qeyd etdiyimiz kimi,
Müasir islik və atom elektrik stansiyalarında əsas qurğulardan biri də buxar turbinidir. Elektrik stansiyalarında buxar turbininin valına elektrik cərəyan generatoru birləşdirilir. Elektrik cərəyan generatoru elektrik maşını olub, mexaniki enerjini elektrik enerjisinə çevirir. İstilik və atom elektrik stansiyalarında buxarın enerjisi elektrik enerjisinə çevrilir. Beləliklə, mövzumuz sona çatdı. Siz bu dərsdə buxar turbini, onun iş prinsipi və buxar turbininin müasir texnika və istehsalata tətbiqi haqqında geniş məlumat aldınız. Növbəti dərsdə görüşənə dək. Sağ olun.